Demek bura Ələmdarın dükkanıdır. Nədən çəkmisiz də sıra? Bu tərəfdə məktəbdir. Bu nədən çəkmisiz? Yox, yox. Burada Aşotun tibb məntəqəsi olur. Bura Fərman ev olur. Fərman. Vallahi Maxsudlu da eləsin. Hal-hazırda Maxsudlunun mərkəzi yolu ilə gedə-gedə çəkirəm. Bax. Kəndin xarabaxanası. Demək yolla gedirik, qabaqda podyom var. Bax, kəndin ən kökək yeri buraydı. Demək bu yol qabaqda podyom çıxır. Podyomdan sol tərəfə İnqilab gilin evləridir. Biraz gedirsən sağ tərəfə Bulud gilin evləridir. Demək İnqilab gilin evləridir bura. Mənim sinif yoldaşımdır. Erməni dəmir darvazanı söküb, barını söküb. Setkadan darvaza tikib bura. Tak, mərkəzi yolla gəlirəm. İnqilab gilin evlərindən bir 50-60 metr bəlkə də çox gəlmişəm. Bir dənə darvaza qoyub erməni bura. Burada Mamedov Nazim gilin evləri olmalıdır. Bax bura, çox-çox basıb, ev uçub. Demək, mərkəzi yolla gəlirik kəndin Kanesine gelip çatırıq. Bak bura. Sahibkilin evlerdi. Bak burada Mayıs'ın bir tane putkası vardı. Ələkbər müəllimin oğlu. Ərzaq dükkanı. Burada da qoz ağacı ilə tut ağacı. Bir-birinə girifdi. Demek kəndin mərkəzindən gəlsən. Buradan yol dönür sağa. Sağa yol dönür Maxsud gilə, Mayıs gilə, Nazim gilə, İsa gilə. Yorulmuşam, ora getməyəcəm. Bu da beton kanaldır. Beton kanaldır. Bu da fermadır. Ferma. Burada da o vaxtı sonradan tikilmə bir tikinti var. Bax o araldan görünür su başlayası. Salih gilin olur. Rəhmətli Sarı. Salihin dədəsi. Bax burada böyük iki mərtəbəli evlər olur. Yerlə yeksandır. Sonra Salih o tərəfdə təzə bir ev tikdirmişdi. Bax o da Maxsudun astanovkasıdır. Qasımın kariyerinin qabağı. Burada ferma.